Prezident İlham Əliyev avqustun 10-da İsmayıl rayonundakı Olimpiya İdman kompleksində əsaslı təmir işlərindən sonra yaradılan şəraitlə tanış oldu. Kompleksdə əsaslı təmir işlərinə dövlətimizin başçısının tapşırığına əsasən 2015-ci ilin martında başlanılıb. Ərazisi 7,5 hektar olan kompleksin həyətində 936 yerlik süni örtüklü futbol meydançası, tennis kortu, 2 mərtəbəli 4 yerlik 3 kotec, basketbol və voleybol meydançaları inşa olunub. Kompleksin 510 yerlik əsas idman zalı müasir avadanlıqla təchiz edilib. Məlumat verildi ki, burada müxtəlif yerli və beynəlxalq əhəmiyyətli yarışları yüksək səviyyədə keçirmək üçün hər cür şərait yaradılıb. Kompleksin üzgüçülük hovuzu da müasir səviyyəyə çatdırılıb. 2 mərtəbəli əsas binada soyunub geyinmə otaqları, mini futbol meydançası, müxtəlif tədbirlərin keçirilməsi üçün zal və digər inzibati otaqlar da var.